Başımız üstündə həmişə yumruq, halal adımızı deməyə qorxduq. Damğa da vurdular hələ bu ada, dandıq qorxumuzdan öz babamızı. Kifayət deyilmiş bu da cəllada, dəyişdi 1000 illik əlifbamızı. Yenə soymadı cəlladın kini. O elə düşündü, elə bildi ki, latına keçməklə biz yeniləşdik. O buna düzmədi, 10 il keçməmiş cəlladın əmri ilə Kirilə keçdik. Beləcə qaraldı mənliyin şamı. Bulandı dilimin billur çeşməsi. Bir deyən olmadı əlifbada mı qocaman millətin yeniləşməsi? Əgər belədirsə ədalət hanı, niyə dəyişmədin öz əlifbanı? Sənin sadiq qulun, mənim soydaşım, o yerli rəhbərim, cahil kütbaşım, sustu, danışmadı, yumdu ağzını. Çünki o görmədi, görə bilməzdi sənin